Smayl Talıblı 1898-ci ildə Bakıda dünyaya gəlib. O hələ yeniyetməlik illərində Cəfər Cabarlı, Hacağa Abbasov, Silqi Ruhulla kimi şəxslərlə dostluq edib. Elə bu dostluq da onu teatra gətirib. O uzun müddət Bakı Türk İşçi və Kəndli teatrında çalışıb. Teatr Gəncəyə köçürüləndə də aktyor oranı tərk etməmiş və bir müddət ona rəhbərlik etmişdi. İsmail Talıblı teatr sahəsində bir-birindən maraqlı obrazlar canlandırır. O Anamın kitabı tamaşasında Mirzə Məhəmmədəli, Monsieur Jordan və Dərviş məstəli şahda Hatəmxan ağa, Notre-Dame kilsəsində isə Quasimodo rollarını oynayıb. Aktyorun fəaliyyəti əsasən teatrla bağlı olsa da, o filmlərdə də rol alıb. Belə ki, İsmail Talıblı Telefonçu qız filmində ata kişi. Onu bağışlamaq olarmı? Məndə isə Mirzə Veysəl obrazlarını canlandırdı. Qezetlərə bax. Qezetlərə bax. Qezetlərə bax. Bax, onu deputat veriblər. Qaya Veysəloğlu Mürşidov. <laughs> Smile Talıblı səhnədə canlandırdığı möhtəşəm rolları ilə cəmi 2 il ərzində həm əməkdar, həm də xalq artisti adlarına layiq görülüb.